Və sırada isə yeni bir gənc istedad bizim studiyamıza qonaqdır. Düşünürəm ki, onunla söhbət etmək istəyirəm maraqlı olacaq. Və onu da yaradıcı gənc adlandırmaq olar. Elə isə qarşılayaq gənc ifacı Anar. Buyur, Anar. Anar. Salam Anar, hoş gelmişsin Mogul studiyasına. Həmişə sən gələsən. Çok sağ olun, teşekkür ederim. Buyur. Mən de sizi salamlayıram. Teşekkür ederim, biz de seni salamladık artık. Mən istərdim mövzumuzu sənə bir daha hatırladaq ki, bugünkü mövzumuz biz yaradırıq. Yəni yaradıcı gənclərə həsr olunub və səni də yaradıcı bir gənc hesab edərəkdən studiyamızdasan bugün. Buyur, özünü təqdim et, biz və gənclər səni daha yaxından tanısın. Təbii ki, məni həm müğənni kimi, həm aktyor kimi də tanıyırlar. Seriallarda da çıxışım olub, təbii ki, bu qədər. Bəs musiqi təhsilin var, neçə yaşından başlamışsan musiqiyə? Musiqi təhsilim 2000-ci ildən böyük səhnələrdə çıxış etmişəm. 5 illik təbii ki musiqi təhsilim var və 2007-ci ildə Azərbaycan Dövlət Mədəniyyət İncəsənət Universitetinə daxil oldum. 2011-də bitirdim. Aha. Və fəaliyyətim, efir fəaliyyətim 2011-ci ildən artıq davam edir. Anar, qeyd etdin ki, bizi böyük səhnələrdə təmsil etməsən. Bu, xarici beynəlxalq arenalarda olubmu, yoxsa sadəcə olaraq yerli, yəni Azərbaycan səhnələrdə? Yerli səhnələrdə təbii ki olub. Dövlət konsertlərində biz çox çıxışlar eləmişik. Sonra da filarmoniyada da mən solist olmuşdum. Təbii ki, oradan da bir çox bizim regionlarımıza konsertə gedirdik. Yəni, çox çıxışlarımız olub. Musiqiçilər də adətən çox zaman, daha doğrusu, yaradıcı insan hesab edirlər. Çünki onlar yeni ideyalar, fikirləşirlər özlərindən, öz musiqilərini, kliplərini necə təqdim etsinlər deyə ki, insanları cəlb edə bilsinlər. Bəs sən necə düşünürsən? Ümumiyyətlə, yeni nələr var səndən, nələr gözləyir bizim tamaşaçılar? 2014-cü ildə artıq yeni mahnımı təqdim etdim. Aha, il hələ təzə başlayın. Necə adlanır mahnı? Sənsizəm adlanır, biraz lirik musiqidir. Kimsizsən bəs? O çox çətin sual verəsən. Cavab verməyəcəm. Ən asan yola əlaqdım, cavab vermədim. Və təzə mahnımı təqdim elədim. İnşallah fevral ayında klip barədə fikirləşirik. Fikirləşirik yox, çəkiləcək artıq fevral ayında. Bəli, təqdim edəcəyik. İnşallah və təbii ki, bəyəniblər. Sevilib. Əsas odur ki, mahnı sevilsin və tamaşaçılar tərəfindən sevilib. Sevilib. Az öncə Fariz qeyd etdi ki, sən işin yaradıcılığına o üzrət ki, məhz insanları, gəncləri cəlb etməlisən. Bəs necə cəzb edirsən insanları? Yəni, xarici görünüşün yetərincədir. Yəni, cəzb etmək çox asandır. Sən də qızları. Çox sağ ol. Sən də qızları. Amma məhz musiqi ilə necə cəzb edirsən gəncləri? Musiqi ilə təbii ki repertuar seçimində biz diqqətli olmalıyıq müğənnilər, tamaşaçıların zövqünü oxşamaq lazımdır təbii ki. İndi hər halda məni dinləyənlər mənim tərzimi, janrımı bilir və belə deyim ki... Gəl bilməyənlər də açılıya, hansı tərzdə oxuyursan? Məndə adətən, valla desəm ki, muğamdan estradaya qədər var, biraz özümü tərifləmiş kimi olmuyor, amma həqiqətən muğam təhsilim var, muğam təhsili almışam İncəsənət İnstitutunda, vokal dərsimdə olub təbii ki, və əsas janr klasik estrada, pop janrı da ifa edə bilərəm, hər bir janrı da ifa edə bilərəm, caz da ifa edə bilərəm. Universal bir gəncdən musiqiçisən. Bəli, biz az öncə psixologla söhbət edərkən o qeyd etdi ki, adətən yaradıcı insanlar özlərinə qapanıq olurlar. Amma səni yetərincə pozitiv gördük. Necə xarakterə malik bir insansan? Əslində, çox da pozitiv yox. Orta deyərdim mən. Qapanıq hərdən oluram özümə. Çünki biz musiqiçilər elə oluruq ki, birdən... Məsəl üçün, musiqi də bəstələyirəm, yaradcılıqdan söhbət gedir. Bizim yaradcılığımız ondan ibarətdir ki, musiqi bəstələyir. Hətta bir bəstəm var, amma təqdim etmişəm, amma ürəyimcə alınmayıb. Sonra yenidən onu təqdim edəcəm. İşləyəcəksin üzərində yəqin. Bəli. Belə yəni orta deyərdim. Çox nə pozitiv, nə də belə... Optimist. Aha, Anar, yox, pesimistən daha doğrusu, bəli. Anar, efir vaxtımız çox azdır, 30 dəqiqədir. İstəyərdim ki, səndən qısaca canlı bir ifadə eşləyək, sonra isə sənin bizə bugün ifa edəcəyən mahnıya keçid alalım. Bəli, amma həqiqətən biraz xəstəyəm. Hiss olunur mənim səsimə. Bəli, bəli, amma bu söz həmişə olmalıdır, yəni ifaçılar arasında dəb. Görüşdüyü nə çətin, ayrıldıq nə asan. Ardasan həyatım, varmısan, yoxmusan,
Ben seni izledim günah tek, yolunu gözledim. Her seher, her akşam, her gündüz, her gece gözledim. Elveda o günler, ulduzlu geceler elveda. Ömrümden ne kaldı, ne kaldı vefasız dünyada. Elveda o günler, ulduzlu geceler elveda. Ömrümden ne kaldı, ne kaldı vefasız dünyada. Teşekkür ederim yana. Fesli olmağını heç de hissettirmedi. Yeri gelmişken Allah şafa versin. Çok sağ olun. Bəs bugün bizim için neyi fayda edeceğiz? Bugün istiyordum dünyaca məşhur bir mahnı ifa edeyim sizin için. Ricky Poveri grupunun seslendirdiği Come Vorrei mahnısı. Hem İtalyan dilinde olacak, hem Türk dilinde. Aha, ona teşekkür ederim geldiğin çok sağ olun, ben size teşekkür ederim. Kariyeranda. Çok sağ olun. Ve senden ifanı alacağız. Gençler biz de artık efirimizi yekunlaştırırız. 30 dakikada böyle başa çatdı. Gördüğünüz gibi bir göz kırpımında Magda hem öğrendi, hem de eğleneceği. Bəli, bizi her gün 18:20'de izlemeyi unutmursunuz. Bugünlük ise bu kadar. Helalik. Giorni cui non dormo penso a te, sto chiuso in casa con silenzio per amico, mentre la neve dietro i vetri scende giù, ti aspetto qui, vicino al fuoco. In questo inverno c'è qualcosa che non va, non è Natale da una volta nella vita. Eppure è stato solamente un anno fa, speriamo che non sia finita. Come vorrei, amore mio, come vorrei che tu mi amassi a modo mio, che questa sera troppo triste, troppo grande, non fosse più senza di te. Come vorrei, amore mio, come vorrei che quest'amore che va via non si sciogliesse come fa la neve al sole senza parole. Bir gün tesadüfen beni hatırlarsa, eski günler aklına gelir de ağlarsa, sakın korkma aramaktan. Bilmiyorsun ben nasıl yalnızım burada, kapattım gözlerimi güzelim dünyaya. Sanki sen hala bu evdeymişsin gibi, yaşamaktan vazgeçmedim. Hiçbir zaman unutmayı zaman başkasını sevemedim. Anıları bırakıp da başka bir şehre gidemedim. Hiçbir zaman başka yerde mutluluğu aramadım. Hiçbir zaman sensizliğe alışmadım. Hayaline ihanet etmedim, edemedim. Giorni in cui non dormo penso a te, sto chiuso in casa con silenzio per amico, mentre la neve dietro i vetri scende giù, ti aspetto qui, vicino al fuoco.